Hacıqabulun Kölana kənd orta məktəbinin direktoru Arifə Əliyevanın səs yazısı yayılıb. Səs yazısındakı şəxs məktəbliləri bura meymunluğa gəlmisiz, qoyun sürüsü və s. kimi ifadələrlə təhqir edib. Direktorun dediklərindən aydın olur ki, rəhbərlik etdiyi təhsil ocağında nizam intizam yoxdur. Məsələ ilə bağlı Şirvan Salyan Regional Təhsil İdarəsinin Hacıqabul rayonu üzrə təhsil sektorundan bildirilib ki, məlum səs yazısından məlumatlıdırlar. Səs yazısı ötən tədris ilində 9-cu siniflər arasında keçirilən buraxılış imtihanının nəticələri açıqlanandan sonra yayılıb. Həmin vaxt şagirdlər zəif nəticə göstərdikləri üçün direktor Arif Əliyeva əsəblərini cilovlaya bilməyərək onları danlayıb və həmin səs yazısı məktəbdə işləyən bir müəllim tərəfindən qərəzli şəkildə yayılıb. Qurumun mövqeyindən belə aydın olur ki, problem direktorun şagirdlərlə hansı formada ünsiyyət qurmasında yox, səs yazısının yayılmasındadır. Elm və Təhsil Nazirliyinin mətbuat xidmətindən isə bildirilib ki, sözgedən məsələ araşdırılır. Bura meymunluğa gəlirsiniz, sizin nəticələrsə bütün kənd baxacaq. Mən deməkdən yoruldum ilin əvvəlindən. Uşağa bir ayrı de, müəllimə ayrı de. Öz ana dilindən dörd alan yoxdur. Hələ müəllim də deyəndə deyirdiniz, dədəmizin pulunu verir müəllimlərə hazırlığa. Öləndə indi keçərsiz 10-cu sinifə. Qoyun sürüsü yığılırlar bura mənim üçün. Riyaziyyatdan bir nəfər dörd alıb, ingilis dilindən bir nəfər dörd alıb. Sizin boyunuzu mənim. Gözüm sizi görməsin. Hələ üstəlik bizi elə bir də elədilər.